Ağır yaralanan qazilərimiz İsayev Valeh Mehracoğlu, Həmidov Məhərrəm Ələşrəfoğlu və Rəsulov Elşad Əlmuradoğlu Yaşad Fondu tərəfindən Türkiyəyə göndərilib. Ölkəmizdəki həkimlərin rəyi nəzərə alınaraq qazilərimizin müvafiq müayinə, müalicə və rehabilitasiyası prosesi Türkiyədə davam etdiriləcək. Bugün 3 qazimizi Yaşad Fondunun dəstəyi ilə qardaş ölkə Türkiyə Respublikasına yola salırıq. Hər 3 qazimiz ərazi bütövlüyü uğrunda vətən müharibəsində ağır yaralanmışdır. Onlar müalicələrin davam etdirməsi üçün, daha ixtisaslı tibbi yardım almaları üçün Türkiyə Respublikasına yola salınır. Nə təhlükə vasa xidmət yaranmışdı, heç yanda olmayan və s. Bu Yaşad Fondu da böyük bir fenomenal hadisə oldu. Şəxsən heç axtarmamışam, müraciət eləməmişəm. Yaşad Fondu özü gəldi məni tapdı, siz gəlib məni tapmışsınız, bir sözlə. Böyük minnətdarlıq sizinlə Cənab Ali Başkomandana çox sağ ol deyirəm ki, Azərbaycan ordusu barəsində, Azərbaycan hərbiçisi barəsində, hərbi qulluqçusu barəsində belə operativ və tez qərar qəbul edən bir təşkilat, bir qurum yaradıldı. Zəhməti keçən bu insanların hamısına təşəkkür edirəm. Həkimlərə, mənim yoldaşım üstündə 5 aya yaxındır çox əziyyət çəkirlər. Yoldaşım aparırlar İstanbula. İnşallah sağ-salamat dönərik. Allahdan bunu arzulayıram ki, mənim yoldaşım mənim yanımda ayaq üstə qayıtsın. Boyun nahiyyəndən yaralandığım üçün onurğa beyində zədələnmə oldu. Ayaqlarımda bir də bu uşaqdan aşağı hissiyyat yoxdur. Türkiyə göndər, Yaşad Fondu sağ olsun. Cənab Prezident İlham Əliyevə təşəkkürümü bildirirəm, Mehriban xanıma. Bütün həkimlərdən də Allah canı sağ eləsin, bizə baxıblar bu vaxta kimi. Üçüncü aydır mənə baxıblar ora. Yəni özüm yiyə bilməmişəm, mənə yedizdiriblər, içizdiriblər. Onu da Allah canları sağ eləsin. Ümidim sağalmaq. Gedirəm Türkiyəyə inşallah sağalıb qayıdıram. Qarabağ Azərbaycanım. Yaşad Fondu qazilərimizin müalicəsini tam yekunlaşana qədər nəzarətdə saxlayacaq. Fond tərəfindən həkim rəyi əsasında ağır yaralı olan qazilərimizin müalicə üçün xaricə davamlı şəkildə göndərilməsi təmin ediləcək. Eyni zamanda fond tərəfindən hazırda Türkiyə və İsraildən həkimlərin ölkəmizə dəvət olunması istiqamətində müvafiq tədbirlər görülür. Dəvət olan həkimlər tərəfindən qazilərimizin müayinə, müalicə və əməliyyatının həyata keçirilməsi nəzərə tutulur. Yaşad Fonduna müraciət prosesini daha da asanlaşdırmaq, mütəmadi hesabatlar təqdim etməklə şəffaflığa nail olmaq məqsədi ilə yaşad.gov.az portalı istifadəyə verilib. Fondun hesabatlılığı ilə tanış olmaq üçün həmin sayta keçid etmək mümkündür. Həmçinin fondun 8110 çağrı mərkəzi fəaliyyət göstərir.